Əkizlər bürcü, bu günə vacib görüşlər təyin oluna bilər. Çox güman ki, onlar sizə lazım olduğu kimi alınacaq. Yeni tanışlarda xoş təəssürat yaratmaq asan olacaq. Fikirləriniz haqqında elə danışacaqsınız ki, çətin ki, kimsə onlara biganə qalsın. Planlarınızın həyata keçirilməsində sizə kömək etmək istəyənlər şübhəsiz ki, kifayət qədər olacaq. Gün yığılıb qalmış işlərin öhdəsindən gəlmək, çoxdan başlanmış işləri başa çatdırmaq üçün əlverişlidir. Artıq sizə bir neçə dəfə əla məsləhətlər vermiş bir insanla çətin məsələləri müzakirə etmək fürsəti yaranacaq.